Azərbaycan və Macarıstan arasındakı dostluq münasibətlərinin 30-cu il dönümü bu dəfə daha fərqli şəkildə qeyd edildi. Azərbaycan xanımları Macar milli mətbəxinin yeməklərini hazırladılar. Bugünkü tədbiri biz həsr eləmişik Macarıstanla Azərbaycan arasında 30 illik diplomatik münasibətlərin yubileyinə. Bizim müsabiqədə 335 yemək postu həsr olundu bu tədbirə və bugün ən yaxşı 20-lik keçdi ikinci tura. Səfir və onun köməkçiləri dadandan sonra ən yaxşı 5-liyi seçdilər. Macarıstan mətbəxi həftəsi çərçivəsində keçirilən tədbirdə iştirak edən İradə Əliyeva mükafata layiq görüldü. Hazırladığı təmla fərqlənməyi bacardı. Tədbirdə mən də iştirak elədim. Mən 81-ci ildə özüm Venqriyada olmuşam. Orada da həmin bu ətdən yemişdim steak. Ona görə də burada da bunu hazırladım. Yəni, çox xoşuma gəlir ki, Azərbaycan-Venqriya mətbəxi oxşuyur bir-birinə. Ona görə də gəldim, iştirak elədim və utdum. Tədbirin sonunda Macarıstan milli rəqsləri nümayiş olundu, xatirə şəkilləri çəkildi. Ayşən Cümşüdova, Zaur Bayramov, Xavər Zairova, Mədəniyyət Xəbərləri.